düşüb, cəmiyyət düşüb. Ən ağır. Bugün Bakı Biznes Mərkəzində əmək münasibətlərinin tənzimlənməsi və koordinasiya komissiyası tikinti sektorunda fəaliyyət göstərən şirkətlərin nümayəndələri ilə görüş keçirilib. Görüşdə komissiyanın sədri, baş nazirin müavini Əli Əhmədov, komissiyanın üzvü Əmək və Əhalinin Sosial Müdafiəsi naziri Səlim Müslümov, komissiyanın üzvü Dövlət Statistika Komitəsinin sədri Tahir Budağov və kütləvi informasiya vasitələri iştirak edib. Komissiyanın sədri, baş nazirin müavini, Yeni Azərbaycan Partiyasının sədri müavini, icra katibi Əli Əhmədov deyib ki, Azərbaycan hökumətinin həyata keçirdiyi siyasətdə tikinti sahəsinə böyük önəm verilir. Bunu tikinti sahəsində çalışanlar hiss edirlər. Ölkədə abadlıq, quruculuq işlərinin aparılmasında tikinti şirkətlərinin böyük rolu var. Dövlət bundan sonra da tikinti sektoruna dəstək verməkdə maraqlıdır. Artıq Azərbaycanda möhkəm dayaqlara söykənən tikinti şirkətləri var. Əli Əhmədov deyib ki, əmək münasibətlərinin tənzimlənməsi və koordinasiya komissiyası yaradılarkən qarşıya bir neçə məqsəd qoyulub. Vurğulanıb ki, Prezident İlham Əliyevin komissiyanın yaradılması ilə bağlı sərəncamına uyğun olaraq işlər görülür. Azərbaycan iqtisadiyyatı ötən dövr ərzində 3,5 dəfə artıb. Bu iqtisadi yüksəliş sosial problemlərin həll olunması üçün baza yaradıb. Azərbaycanda xeyli sayda iş yerləri açılıb. Bunun sayı 1,5 milyondan çoxdur. Yoxsulluğun səviyyəsi aşağı düşüb, dünyada heç kəsin nail olmadığı göstəriciyə nail olunub. Yoxsulluğun səviyyəsi 49%-dən 5%-ə düşüb. İşsizliyin səviyyəsi isə 6%-ə düşüb. Tədbirin sonrakı hissəsi mətbuat nümayəndələrinə qapalı olub. Xatırladaq ki, bu ilin əvvəlində Prezident İlham Əliyevin imzaladığı sərəncamla əmək münasibətlərinin tənzimlənməsi və koordinasiya komissiyası yaradılıb. Günay Məmmədova, Ceyhun Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.